Meydanın Gəncədə inşa etdiyi ilk yaşayış kompleksinin mənzilləri yaxın günlərdə satışa çıxarılacaq. Regionda inşa olunan ilk kompleksdə evlərin satış qiymətində güzəştlər də olacaq. Gəncə yaşayış kompleksi üzrə ümumilikdə 245 mənzilin dövlət sifarişi əsasında rəsmiləşdirilməsi həyata keçirilib. Bu mənzillərdən 153-ü ölkəmizin ərazi bütövlüyünün, müstəqilliyinin müdafiəsi ilə əlaqədar əlil olmuş şəxslərə və şəhid ailələrinə. 92-si isə Gəncədə erməni terroru nəticəsində evləri dağılan və qəzalı vəziyyətə düşən sakinlərə ayrılıb. Buranın hər bir şəraitindən razıyıq. İşıqlandırma, yaşıllaşdırma, evin hər bir şərait içində iki otaqlı evlə təmin elədilər bildim. Yəni şəhidimizə görə verdilər bunu bizə. Birinci Qarabağ müharibəsinin qazisiyam, ikinci qrup qazisiyam. Bu evi mənə 2020-ci ilin dekabr ayında verdilər. Burada məndən başqa Qarabağ əllərinə bu binadan və bu yandaşı binalardan, hətta terrordan əziyyət çəkmişlərə də ev verdilər. Kompleksdəki mənzillərin güzəşli şərtlərlə mənzil sistemi vasitəsilə satışına dekabrın 23-ü saat 11-də başlanılacaq və 30 dekabrə dək davam edəcək. Güzəşli mənzil sistemində elektron kabinetə sahib olan bütün vətəndaşlar mənzil seçimində iştirak edə bilərlər. Satışa çıxarılan mənzillər 2, 3 və 4 otaqlıdır. Vətəndaşlar bu mənzilləri həm ipoteka kreditindən istifadə etməklə, həm də öz vəsaiti hesabına ödəniş üsulu ilə əldə edə bilərlər. Əgər vətəndaşlar mənzilləri ipoteka krediti vasitəsilə əldə etmək istəyirlərsə, mütləq satış gününə qədər agent banklardan birinə yaxınlaşmalı və ilkin razılıq qərarını əldə etməlidirlər. Gəncə şəhərində yaşayan vətəndaşlar Bakı şəhərinə getmədən müvafiq bankların Gəncə şəhərində yerləşən filiallarına yaxınlaşaraq tam ödənişsiz şəkildə ilkin razılıq qərarını əldə edə bilərlər. Mənzillərin qiymətinə gəlincə 2 otaqlılar 48 min, 3 otaqlılar 63 min, 4 otaqlı mənzillərin qiyməti isə 81 min manatdan başlayır. Kompleksdə ümumilikdə 986 mənzil var. Yaşayış binaları ilə yanaşı kompleksdə 125 yerlik uşaq bağçası, 1176 şagird yerlik məktəb də inşa edilib.